Vətən müharibəsindən sonra, elə o dövrdə də, bu gün də, ondan əvvəl də fərq etmir. Dövlət daim həssas insanların, tuxu, xüsusilə də şəhid ailəsi ola bilər, qazilər ola bilərlər, vətən müharibəsi iştirakçısı ola bilərlər onların e, daim müəyyən problemlərinin yanında olub qayğısını göstərməyə ə davam edir. Elə bu gün də bu davam edir. Xüsusilə işsiz olaraq hesablananların işlə tapılması ilə bağlı. Və bunun üçün də işsizin dostluq proqramı fəaliyyət göstərir ki, dost iş mərkəzlərində elə həmin həssas kateqoriyadan olan insanlara, vətən müharibəsi istirahçıları, şəhid ailələri, ə, daha sonra veteranlarımıza, qazilərimizə ə, onların müraciətlərinə diqqətlə yanaşılır və yerli gəlmiş kişkən elə dost iş mərkəzində də burada artıq ə, Mərkəzin özündə 12 nəfər e, müharibə veteranı, bir nəfər şəhid ailəsinin üzvü çalışır. Amma bundan da başqa onlar sosial işlərə də cəlb olunurlar ki, müqavilələr imzalanır, yəni bütün qaydası ilə, qanunu ilə müqavilə imzalanır və e, həmin kateqoriyadan olan insanlar sosial işlə təmin olunurlar. Elə mərkəzin özündə işlə təmin olunan hazırda 2 qazimizlə biz tanış olacağıq. Növbəti sujetimizdə yenə bir yerdə izləyəcəyik. Vətən müharibəsi iştirakçılarının və şəhid ailələrinin sosial qayğılarının həll edilməsi istiqamətində bütün zəruri tədbirlər görülür. 44 günlük Vətən müharibəsinin iştirakçılarından olan Qazi Fərhad Əliyev işsizin dostu proqramından yararlananlardandır. Fərhad müharibənin ilk günündən cəbhəyə yollan. Quru qoşunların tərkibində Füzuli, Cəbrayıl, Xocavənd rayonlarındakı hərbi əməliyyatlarda iştirak edib. Döüşlərdə yaralanmasa da sona qədər mübarizə aparıb və qələbəmizin təminatçılarındandır. Bu gün isə sevdiyi işinin başa dadı. Hətta məndə rayonlar arasında, şəhərkəndlər arasında, yəni döyüşlərimiz olur və sonlara biz Qırmızı Bazar nöqtəyində müharibə döyüşlərimiz olub. Hərbi dən gəldikdən sonra və bizim müharibə iştirakçılarının gücə qayğı olduğunu gördük və bu zaman mən özüm dostluq mərkəzinə müraciət edirəm və yaxın zamanda bir müsbət cavab aldım və artıq dostluq mərkəzində inzibati şöbədə texniki vəzifəsində çalışıram. Elvir Mirzayev də Vətən müharibəsi iştirakçılarındandır. Müharibədə raket artilleriya qoşunlarında fəaliyyət göstərib. İş üçün dost mərkəzinə müraciət edən Elvirin istəyi də cavabsız qalmayıb. Tərtərdən irəllədi, Talışçı qovuşan istiqamətinə. Təhşükdə və şəhər xəmətindən sonra Fikuli, Ağdam, Xocalı vətəldik. Bura e, məlumat aldım ki, yəni şəhid ailələri, KHK-lərə müharibə iştirakçılarına e, köməkliklər göstərilir, işlə təmin olunur. Mən də müraciət elədim. Müraciətimə çox sağsınlar, baxdılar e, və məni çağırdılar. E, burada işə başladım. Sənədimə yəni, baxıldı, əmr verildi, işə başladım və monitorin şöbəsində mütəxəssis fəsləsində çalışıram. İmominlikdə Dostluq Mərkəzinin özündə hazırda 12 nəfər müharibə veteranı və 1 nəfər şəhid ailəsi üzvü çalışır. Hazırda ölkə üzrə ödənişli ictimai işlərə cəlb edilən şəhid ailəsi üzvlərinin sayı 1130 nəfər, müharibə veteranlarının sayı isə 2380 nəfərdir onların hər biri ilə əmək müqaviləsi imzalanıb və e, bunun nəticəsində onların gələcək pensiya təminatı yaranır. E, bundan əlavə, onu deyə bilərik ki, Dost iş mərkəzi bütün respublika üzrə 37 iri dövlət qurumu ilə çalışır, birlikdə əməkdaşlıq edir. Bundan əlavə 77 şəhər rayon icra hakimiyyəti e, və eləcə də Naftçıvan müxtar respublikasının 8 şəhər rayon icra hakimiyyəti və 4 qurumu ilə əməkdaşlıq edir. Ümumiyyətlə isə Dost iş mərkəzi ölkə üzrə ə, bizə ayrılan kvota əsasında 56 min şəxsi ödənişli ictimai işlərlə təmin edir. Qeyd eləyək ki, mərkəz öz fəaliyyətində şəhid ailəsi üzvü və müharibə veteranlarının müraciətlərinə diqqətlə yanaşır. İşsizin dostu proqramına müraciət edilən zaman ilk olaraq bu həssas kateqoriyadan olan şəxslərə üstünlük verilir. Bilurə Mikaylov, Sədrəddin Mirzəyev, Tirasəhər